Salam dəyərli izləyicilər, bu videomuzda Avropanın göllərinin yerləşdiyi ölkələr haqqında danışacağıq. Başlayaq Şimali Avropadan. Şimali Avropanın gölləri əksəriyyəti demək olar ki, buzlaq mənşəli göllərdir. Venerin və Vetterin gölləri İsveç ərazisindədir. Finlandiyada Sayma və İnari gölləri yerləşir. İnari qütüb işıqlanma qurşağında, Sayma isə mülayim işıqlanma qurşağında yerləşir. Rusiya ərazisində Onega və Ladoga, bunları Sibir çayı birləşdirir. Estoniya ərazisində Tsud, Kali gölləri yerləşir. Macaristan ərazisində Balaton gölü, Almanya, Avstriya və İsveçiya sərhədində Bodin gölü. Əslində dərslik bunu sadəcə Almaniyaya göstərir, Bodin gölünü. Bir də Fransa və İsveçiya sərhədində yerləşən Cenevre gölü var. İtaliyada Garda gölü buzlaq tektonik mənşəlidir və Volga çayının axmazları Elton və Baskunçak gölləri duzlu göllərdir, Rusiya ərazisində yerləşir.